بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين ان هي الا حياتنا الدنيا نموت ونحيا فما نحن بمبؤوسين İslam alimlərinin mühim müşkülü əqida məsələsində çi peyğəmbərlərin müqabilində durdular, iki müşküldür. Yəni peyğəmbərlərin dəvətlərində iki dəvəti əsas şiddətlən inkar elirdilər. Bir də peyğəmbərin özünün unvanı nə? Peyğəmbərin unvanı budiçi mən Resulullaham. Yəni peyğəmbər bir unvan gətirmişdi, bir dəvət eliyirdi. Unvanı buduci mən Resulullaham. Bunlar buna dayanırdılar. Nəçə məsələ ilə ki, bəşər peyğəmbər olmaz. Peyğəmbər necə friştd ola, mələy ola və sair məsələlər ki, Nuhun məsələsində qəminən oxudu dəvətdə təvhid dəvət elidilər və məadə. Təvhid məsələsində bu ikisi Allah birdir. Alam-ı xaliqə Allahdır və bu da vahiddir. Bu məsələni e, adətən putperəstlər qəbul eləydilər. Allahın təkliyini qəbul eləydilər xaliq olaraq. Və bu ikisi vacibül vucuddur varlığı özündəndir bu qəbul elidilər. Bəs təvhiddə məşilləri nə idi? Təvhiddə məşilləri ç bir dular e, peyğəmbərlərin dəvətinin qabağında Rabbil-ı xəta təvhidi. Və nəticəsində ibadətdə. İzahı budur ki, buç Allah xəllikdir. Yaradıbdı. Yaradandan sonra bu aləmi də Allah idarə elir. Hər alam Allahın rububiyyəti iləndə, Allahın idarəsi altında də, rəbbiliyi iləndə. Daha putlar idarələmirlər, daha alamdə Allahdan qeyr heç varlıq müstəqil olaraq aləmi dərə ləmir. İdarətçiliklər var, amma Allahın izniylə falmudəbbirat-ı amrən var. Mələklər tədbir elilər, rızqə tədbir elilər, e, can almağı tədbir elilər, əzrailə təpşirilib can almaq, amma aslı müstəqil can alan Allahu yətəvfullənfus. Allah can alır. Baş aləmdə bir dana müstəqil varlıq var ki, tamam tədbirlər ondandir. Başqa varlıqlar tədbirlər də olsa aslı və iznli tədbirdir. Buna deyirlər rububiyyətdə təvhid. Ya bir geniş mənaça desək əf'ali təvhid. Yəni işlər alamda bir mənbədən idarə olunur. Başqa mənbələr iznili və asılıdır. But pərestlər belənsə etiqadları yox idi. Alam müxtəlif rəbblərnə idarə olunur. Eyni haldad ki Allah yaradıbdı, təkdi, dünyanın idarəsini tapşırıbdı, e, başqa rəbbilərə özünün də əli bağlıdı da eliyənməz bu işi görsün ki, onların əlindən bu tədbiri, bu rəbbiliyi alsın. Ərbab var aləmdə, rəbbilər var. Bizim də işimiz bu rəbbilərdən idarə olunur. Başqa bir zətlə idarə olunmur. Budpərəslər qiyamətəçi qəbul eləmir. Qiyamət məsələsi heç bir şey məsələdə arz eləyəcəm. Təvhid məsələsində də rəbbilikdə Allahın rəbbiliyinin çarayidilər. Dildilər, "Baş bizim işimiz Allahla dolanmır. Bizim işimiz bu rəbbillərlə idarə olunur. Bu göyün rəbbidir, bu yerin rəbbidir, bu dənizin rəbbidir, bu e, behmanın rəbbidir. Bunlara cərəh biz yaxınlaşaq." ta işlərimiz düzələ və bunlar da biz Allah yaxınnadır. Allah bilərlər işlərimiz həll olar dünyada. Dünyada işlərimiz həll olar. Çünki bunlar qiyamət məsələsini qəbul eləmirdilər. Baş birinci məsələ müşkilləri təvhidi nə təvhid Allah birlığı mənasında, nə təvhid xaliq Allahdan geyri var yox. Xaliq Allahdır. Allah bu xaliq olaraq təkdir. Lakin rəbb olaraq Allah rəbb bir dolları təkçə dəyi rəbbilər var aləmdə Allah da cənardadır təkçə xaliqdir. Bunun davamında ibadətdə tōhiddə incar edilidlər. Təkçə bu rəbbilərə qarək pərəstçilik. Çünki peyğəmbərlərin dəvətinin əsası buyurdu ki, ubudullah. Niyə ubudullah? Çün ubudu rabbakum. Sizin rəbbinizdir. Rəbbinizə ibadət eləyin, başqalarına ibadət etməyin. Təkcə Quranda bu dərcə o xaliqdir. Bunə inkar edən çox az idi. Mülhidlər var idi, ateistlər var idi, bunu inkar edirdilər. Adətən hətta putperəstlər də inkar edə bilmədilər. Onu inkar edildə rəbbilik idi və davamında məbuddluq idi, ilahlıq idi. La ilaha illallah nə mənası budur ki, Allah xaliq olaraq təkdir. La ilaha illallah yəni məbud olaraq təkdir təcəllə Allaha qarı ibadət eləyək, təcəllə Allaha qarı əhrarət eləyək. Bu bir məsələ. 2-ci məsələdəki müxaliflərin e, müxalifətində görünür ümumiyyətlə töhiddən əlavə qiyamətin gəlməxti, məad damaxdı. Ki bu ayələrdə də e, 37-ci ayə Möminun surəsində də görürük. Buların sözləri budur ki, enhiya illah hayatunə dunya. Ancaq bizim dünya həyatımız var. Axirat həyatı yoxdur, boş bir sözdür. Nəmut və nəhya. Bu dünyada ölürük, dirilirik. İndi nəmut və nəhya çi mənası var? Bir budur ki, biz ölürük, başqa cəmiyyətdə dirilirik. Bu tərəfdən bir sıra insanlar ölürlər, o tərəfdən də bir sıra insanlar təzə uşaq kimi dirilirlər. Bir budur, yəni bu dünyadır. Bu dünyaya gəlirik, gedirik. Da e, axirat aləmi köçmə aləmi başqa mənzil yoxdur. Bir cümlədə bu ayənin mənası budur ki, biz ölürük, təzədən dirilirik cinə bu dünyada tənasux nəzəriyyəsə. Yəni bislə butpərəstlərin fikirləri bu idi ki, insan öləndən sonra təzədən qeydir bu dünyada başqa bədənə, ruhu gəlir. Ta elə dünyada həmişə gədir e, bu dünyaya, öləndən sonra da cinə qeydir bu dünyaya başqa alam yoxdur. Bu ayə hər halda iki mənasında, yəni dünya aləmi var, axirat aləmi yoxdur, çökmə alam yoxdur ki, çocaq ora ayrı mənzil yoxdur. Və ma nəhnü be məbūsîn. Həş birimiz biz qəbirdən durmayacağıq ya. Bu da ikinci məsələdir ki, e, peyğəmbərlərə müxaliflərə adətən cəmiyyətlərdə e, müşriklərin e, Əksəriyyət qəqcə məsələyə e, təcəddür var idi bir təvhidi rəbbil xəta və məbud tutarda incar elə mə Allahın təkliğini ikinci məsələdə e, məad müş, məsələ idi qiamət. Onun üçün Quranın və səmavi kitabların təcidi bunadıcı ki, həm Allahın rəbbil qəni insanların zehnində yerləşdirsə necə Allah Rəbbidir. Buca Allah xalıqdı yox. Buca Allah sizi yaradıb bu məsələ yox. Buca Rəbbinizdir. İndi də sizi idarə elir. İndi də sizin e, siz asılısınız, səbəbləriz asılıdır. Hər nə fiçirləşdirsiz, siz onlarla idarə olunursuz, hamısı asılıdır. Səbəb nəticə alamda asılıdır Allah. Hər nə alamda naimət var Allahdandır. Hər nə iş görülür ö aləmdə Allahnin izniyləndi. Aslı olaraq düzdü mümkün də Allah çun izni veribdi. Bu iznidən biri sui-istifadə eləyə öz ixtiyarı ilə günah eləyə, səhv eləyə. Və ləcən Allah istəsə qarşısını alar. Allah izniylə iş görülür. Pas tə'kid Rabbil qade bir də tə'kiddi buna çə məad məsələsini insanlar inansınlar gündəmə qoysunlar, inansınlar, faqat dəy. Quranın təəkidi budur ki, insan qiyamətə inansın. Təəkidi budur ki, qiyamət gündəmində olsun. Quranın 1000 ayəsindən çox qiyamət barəsindədir. 6-dan birindən çox qiyamət barəsindədir. Bu xatirədir ki, Quranın ısrarı var. Məad məsələsi insanın gündəm məsələsi olsun. Çin insan bilsin. İnsanın əməli aradan getmir. Əməl diridir. Hər iş görürsən bu diridir. Bu əməl sənlədir. Diridi özdə diri mənasıdır, diqqət eləyin. Dirinin mənası budur ki, bu inkişaf eləyir. Sənin bir dənə günahın olsa, qarşısını almasan bu günah böyüyər. Bu günahın ətrafında budağlar. İnsan bir yalan danışsa, getdiysən bu yalanın bu dağları olar. Getdiysən deyirsən bir qarivan yalandır. Bir qarivan günahdır. Necə bir toxum əhsön bir ağac olar, meyvələvə budaqları ilə və yarpaqları ilə. İnsanın da günah əməli dəcürdü, savab əməli dəcürdü. Əməl diridir. Quranın sözlərindən biri budur ki, əməl diridir. Və bu əməl diri getdiqsən ağac olar. Bəzrilikdən, toxumluqdan çıxar getdiqsən ağac olar. İnsan əvvəl mümkündür ağzı ilə günah eliyəsorat bu günah böyüyər, gözünə də sirayet eliyər, alnə də sirayet eliyər, bütün varlığına, həyatına sirayet edir. Və bir e, formada, bir halətə yetişərci zane əmlinin cirondular da tamamı varlığı əməlinə e, asıl olar. Kollu nəfsin bəma kasəbət rehine. Hər can gördüyü əməlin giroyundadır da çıxanmaz o əməldən Dan insan avvl günahlarında eliyə bilər, günahı tərk etsin, günahına yox desin, dayandırsın, azassın. Bir az həyatında davam versə günahı, canı günahının əlindədir. Daha cirova keçər. Ciro getsə eyni buna oxşayır ki də verdə çəlibdi. Daha eliyənməz o günahdan və xatadan adi şəraitdə alsaxsin böyük bir cihad istəyir. Böyük bir mübarizə istəyir. Niyə? Çün əməl insanda diridir. Əməldirdi nə deməcəydi? Yəni insan əjar əməlinin qarşısını almasa böyəyər. Əməlinin qarşısını almasa bu əməl budağlanır. Bütöv həyatına, canını da o əməl insanın öz cirona götürər. Pəsk Quran iki məsələni insanın həyatında e, təcdid edir. Bir Təvhid məsələsində Rəbb el-Xəta və mə, məbud toxta. İkinci məsələdə e, məad məsələsi də çi e, Quranın tərbiyəvi nöqtəsindən budur ki, insan qiyaməti unudsa günah edir. Quran bunu çi bəma nəsuv yomul hisab. Pisrə insanlar danıldılar kezzebu bi ayatillah hatta qatlū al-anbiya peygamberləri öldürdülər Allahdanıldılar Allahın nişanələrini danıldılar səbəbi budur ki bəmanəsə yevmel hesab tun hesab gününü danıldılar müşsilu rişədədir hesab günü danmaqdadır Quran tərbiyəvi nöqtə nazərdəndir qiyamət dansın ayrışdırsana e, rahatdı və yol açılar bütün məsiyyətləri eləyəsən Nə dey çoçu danərə bəzən məqsəd elə odur. Quran Qiyamət surəsində buyurur ki, "Yəsəlu ayyane yawməl qiyamə". Bizdən istihsa olaraq soruşucu qiyamət günü hava olacaqdır. İstəyir bu soruşmaqla, bu sualınla dansınçı qiyamət olmayacaq. Allahu Taala buyurur ki, qiyamət olacaq əlamətlərinin bir azını buyurur. Sonra buyurur sənin sualın bilmək üçündə idi so insan istəsə bir sualım, bilmağın üçüncü soruşsun yolu vardı. Gedər alimindən soruşar. O sahənin mütəxəssisindən soruşar. O sahədə yazılmış kitabları mütaliə eləyər. Daha o içə istəmir bilsin küçədə sualım verər, elə-belə söz atar. O içə istəyir bilsin ki, dər o sahənin mütəxəssisi nə, o sahədə yazılmış mənbələri axı axdırar. Deyirsiz ki, belə eləmisiniz? siz istisza üçün peyğəmbəri görəndə deyir peyğəmbər hava qiyamət olacaqdı. Söz atmaq üçün vurur "Pəs müşkiliz nədir? Niyə istisiz qiyamət danasız? Niyə qiyamət istisiz olmasın? Siz axtarmırsınız ki, bu əqidə düzdür, qəlätdir. Axtarmağın yolu var da. Niyə istisiz olmasın?" deyir "Bäl yuridul insan ne yəftur əmameh". Qiyamət surəsində vurur ki İnsan bilirsən bəzən niyə istəyir qiyamət olmasın? Danır qiyaməti. Nəçün elmi şübhəsi var? Nəçün bilmirə? Bilmir, gedib öyrəşər. Fəsalu ahləz-zikrən kuntum la'atəlmun. Əgər bilmirsiniz, gedin zikr əhlindən soruşun, bilənindən soruşun, o sahədə, biləndən soruşun. Bilməyin, e, bilməyə çevirməyin yolu vardı. Amma bu müşkil buların bilməkdə elmi şübhədəy. Quran buyurur bel yuridul insan le yefcure amma ma insan istir gelecağında hər nə ürəy istir görsün məsuliyyət daşımasın fesku fucur elə mağa mane olmasın mane olmamağa görə qiyaməti danır çi qarşısında istədiyi işi görməyə mane olmasın pəs müşlüli elmi şübhədə müşlüli şehvet problemidir istək problemidir. Bu içə ürəy istəmir, mane olsun bunun şehvani istəklərinə, nəfsani istəklərinə. Son qiyamət var, pax məsuliyyət var. Qiyamət var, pax hesab kitab var. Qiyamət var, pax başqa çökmə də var. Orda insancərə özünə hazırlıq, ağzu və qəsulə təzavvüd və musafir söz ağzuğəyə. Amma dânsam əvvəldən daha bucür manelər mənim istədığımın qarşısına gəlməz danır tam mane olmasınlar. Danır ta öz həyatında ruhi mane olmasın. E, Araşdırmayıbdı düzdü, qələtdi, səhvidi düzdü. Davamında bu roci. Bəs bunların e, ikinci müşkilləri də budur ki, deyirlər peyğəmbərlər sizə qiyamət vədəsə verdilər. Yox bu qiyamət heyhat, heyhat. Burda da lehaman məsələ vardı. Heyhat yəni uzaqdı, uzaqdı. Məcər bir elmi, əqidəvi bir məsələni sırf bu içə uzaqdı, uzaqdı ilə incələmə bular. Əqidəvi məsələni sübutdan araşdırırlar, elmi məsələni sübutdan araşdırırlar. Sırf bu içə mənim uzaq gəlir nəzərimə ki, Quran başqa ayələrdə burur: Yaravnahu bəidən və narahu qəribən. Bir sıra insanlar qiyamətə uzaq görürlər, lakin biz qiyaməti yaxın görürük. Qiyamət e, onların nəzərində uzaqdı. Bir torpağa çevrilib, sümiyə çevrilib, sazadan, qəbirdən duralar, torpaq, sümük çevrilə, ətə çevrilə insana bu uzaqdı. Bizə nisbət bu uzaq deyil. Zərabullah məsələn və nəsiə xalqə o öz unudub, unudub da öz yaranışını, o, öz yaranışı çı bundan pis idi. Öz yaranışı torpaqdan idi. Öz yaranışında Allah ilç yaratmışdı. İndi ki ilç yaranışdı, indi bunun materialı vardı. Həmin materialı yığacaqdı. Orda materialı da bərpa elib. Burda ma material vardı. Materialı var, materialdanı insan yığılacaqdı. Orda materialın özdə yaranıbdı deyir bu insan özünün yaranışını unudub bu sualları verir yaranışını unudub da qiyamətə belə yanaşır eyni halda qiyamətin başqa məsələləri də var ruh əbədidir ruh ə, aradan getmir ruh çevrilmir sümiya ruh çevrilmir torpağa ruh insanın əbədidir əbədi ruh qalmalıdır insan dünya dəşirə ruh qabra girmir O cin insanın qəbrə dirilir, bədənidir, çi çevrilir olur torpaq və sümük. Ruh çi çevrilib torpaq sümük yol buray. Ona görə qiyamətin başqa sahə məsələlərini insan araşdırsa, cürəh çi qiyamət qət'i də olmaqdır. Larebəfi leyomen larebəfi. Larebəfi yəni şübhə olunmamalı bir şeydi. Qət'idir. Yəni o qədər sübutu qət'i idi çi larebəfi Allah ad verir leyomen larebəfi. Vala cinçün bunlar səthi baxırlar bir ləzzətlə baxırlar ikiy məne olmasın həyatlarında baxırlar üç ona görə qiyamət məsələsini inkar eləyirlər səthi baxsaq torpaq olub sümüyəm çox uzaqdır da olsun zahiri baxsaq o ürdə ləzzətlə bağsox. Mane olmasın ki, Qiyamət surəsində var. Bəli yuridul insan li yafjura amama. İnsan istir mane olmasın həyatında qiyamətin çəriliyi. Amma istəsə həqiqət tələb olsun. Həqiqətə oxdarsın bu məsələdə yolu başqa şeydir. Sora buru ki, en huwa vaxti iki məsələdə bunlar mukhalifət elədilər. Bir peyğəmbərin unvanında cisən rəsul deyəsən. İçi sənin gətirdiklərin düz sən düz sən. də düzdəyi. Sən əvvəlan unvanın düzdəyi, rəsul deyəsən, ikincisində budur ki, desən Allah Rəbbidir, desən qiyamət var, bunlar da düzdəyi. Bəs sən yalan deyənsən, iftira bağlayansan. Burdan bu yana bu nəticə alırlar bu məsələni. İctimai bir hücuməlilər. İctimai hücum nədir? En hüve illa rasulun iftira alallah. Bu şəxs, çi dirimən peyğəmbəram, bir çişidə peyğəmbərzad də resul də iftira alallah cəzəbənd. Allaha yalan bağlayıri. Resul də sözlər dək Allah tərəfindən deyimən deyirəm. Bunlar da yalan sözdür. Bəs həm unvanı yalandır, həm gətirdiyi sözlər. Və ma nahnu lahu bi mu'minin. Biz buna iman gətirmərik. Belənsi bir şəxsət yalan unvan varadı, yalan sözlər deyir. Görürsüz nəcür mələ, yəni insanların gözlərini tutan, cəmiyyətdə nüfuz dairəsinə mal çolanlar ki, ləzzətpərəstlər. Nəcür cemaatı da mane olullar peyğəmbəri həq sözlərini eşitsinlər. Peyğəmbərin cətid digə sözlərinin sübutlarını eşitsinlər. Bir nə əlillərçi peyğəmbər nən cəmaətün arasında mane olunsun, hicab olsun, insanlar görməsinlər peyğəmbərin sözlərini eşidə bilməsinlər. Dilə bu iftira vurur, yalan danışır və biz ki iman cətid məruk, biz ç nufuzd cəmiətuk biz cemaatin içinde tanılmışuq biz iman gətirməyə. Bununla da e, şantajelirlər. Çıq başqalarına da iman gətirmə məsələsini problemə çevirsinlər, çətinliyə çevirsinlər. Assalamu aleykum və rahmetullah və bərəkət.